Bax, bu bizim... Bura bizim Bərdə rayonu Darğalar kəndidir. Deməli, bu gördüyünüz yüksək gərginlikli elektrik xətti qırılıb. Bütün burada gördüyünüz pay torpağı sahələrin hər birini ən azından zəbt eləyib. Bax, bu göz qarşısındadır. Bax, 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 baxın, baxın. 185, 199, Azəri Enerji, Azəri Işıq. Ondan sonra Bərdə rayon icra hakimiyyəti, Bərdə rayon Azəri Enerji İşıq İdarəsi deyirik də biz. Hara getmişik, qardaş, gəlib. Baxan yoxdur ki, bu niyə belə olur? Bu niyə yerinizə? Elə bil, yəsi yoxdur da. Məsələn, bu boyda gərginlikli xəttin sahibi olmaya bilər. Hə? Bu boyda öz başınalıq olar. Hara gedirik, nə edirik? Gəlib, baxan yoxdur. Bax, gördüyünüz kimi, gəlib bizim bu torpaq sahəsini zəbt edir. Bax, yerdədir. Burada nə traktorist gələ bilir, nə əkin. Əkə bilirsən. Bax, gördüyünüz kimi göy-göyərti sahəsidir. Bax, heç kim qorxusundan gələ bilmir. Gördüyünüz kimi, bax. Baba, gördüyünüz bütün şalbanlar aşıb sahələrə. Bütün şalbanlar aşıb, amma heç kəs buna bir baxmır. Xahiş edirəm, bu haqqında bir ölçü götürülsün. Gəlsin, iştək xətti ölsə ləğv eləsinlər. İştək desə bərpa eləsinlər. Hər nəsə də bu, ən azından bu yerdən götürmək lazımdır. Bu, belə bir abırçılıq olar. Heç eləm, buna bir ölçü götürəsiniz. Bax, bax, gördüyünüz kimi yonca sahəsini, hər şey zətli. Taxıl sahəsini, bax, yolun ortasındadır. İkisi göylə gedir, biri də yerdə.